Kanalımın değerli izleyicileri, hoş gelmişsiniz. Yine sizlerle muhteşem bir videoyla karşınızdayım. Herkesin beğendiği, sevimlisi olan güzel oyuncu Sıla Türkoğlu'ndan muhteşem görüntüler sizlere teklif ederek. Ümit edirəm ki, videomuzu beğenirsiniz. Değerli izleyicilerimiz, sevilen oyuncunun en mühteşem, en özel ve en görkemli videoları, şekilleri, video rolikleri kanalımızda sizler için. Bundan evvelki videomuzda da biz sizlerle maraqlı paylaşımlar etmiştik. Bilmirəm, həmin videolara baxmışsınız ya yox. Ancaq baxda, eğer geriye dönüb evvelki videolarımıza göz atsanız, mühteşem paylaşımlar etdiyimizi görəcəksiniz və sizler için maraqlı olacağını düşünürəm. Ümid edirəm ki, bu videomda sizlere diğer videolarım kimi maraqlı gəlir. Değerli izleyiciler, sevilen oyuncu, herkesin sevdiği, beğendiği məşhur oyuncu Sıla Türkoğlu etdiyi paylaşımlarla herkesi heyran bırakmağı başarır. Böyük bir izleyici kütləsinə sahib olan oyuncunun hər bir paylaşımı takipçiləri və sevənləri tərəfindən maraqla izlənir və maraqla qarşılanır. Dəyərli izləyicilər, oynadığı Əmanət dizisi ilə gündəmə bomba kimi düşən, hər kəsin sevimlisi halına çevrilən oyuncudan gələn bu görüntüləri sizlərə təqdim edirik. Videomuzu sona qədər izləməyi unutmayın. Əgər videomuzu bəyənsəniz, bəyən butonuna basmalı və bizlərə dəstək üçün kanalımıza abunə olun. Dəyərli düşüncələrinizi Şov Magazin ailəsi ilə şərh bölməsində paylaşsanız, çox xoşbəxt olarım. Çox sağ olun, salamat qalın. Bugünlük isə bizdən bu qədər deyirik. Thank you.